bizim yerli klublara transfer olsun. Çünki səviyyə baxımından bəli. Yəni yaşının futbol idmançı karyerasının elə bir dönəmində ki, mən azından indi Qarabağda oynayır da yerli klublarımızda olsa. Birisiz Qarabağda çətin olacaqdı o rəqabətdə. Yəni bundan öncə Səbayda olub. Başqa klubda da olmayıb, Səbayda olub icarədə. İndi orada da mən inanmıram da Azərbaycan çempionatında Emin Balayev artırsın. Çünki ona kimlər zərbə vuracaq? İnanmıram ki, elə özü də maraqlı olsun bura gəlməyə. Sürətli, agresiv futbol olan ölkələrə getsə daha yaxşı olar. Şübhəsiz ki, indi menecerinə tapşırıb ki, ona xaricdə klub axtarsın. Sadəcə onun dəfələrlə mən bu məsələnin həssaslığını nəzərə alaraq ehtiyatlı yanaşmışam. Amma mən istəməzdim, yəni o formada ayrılsın Qazaxıstan klubundan. Çünki Qazaxıstan klubunun baş məşqçisi, bədnam qonşularının nümayəndəsi indi elə bir xal istifadə edir ki, o mövzudan. Sanki bu dünyanın ən sülhsevər insanıdır, biz olduq günahkar. Elə deyil. Yəni mən çox istəyərdim ki, ehtiyatlı yanaşaq bu mövzuda. İndi artıq tez-tez açıqlamalar verir ki, mən Emil Balayevi əsas heyətdə oynadacaqdım. Nə bilim, mən Emil Balayevin getməyini istəmirdim. İndi sanki Emil Balayev günahkar qismində, günahkar yox, sanki yəni baş götürüb qaçan qismində göstərilir. Bu da idmançı peşəkarlığına yaraşmır. İnsanların, kütlənin, cəmaatın belə yanaşması haqlıdır. Yəni, bəlli məsələdir ki, düşmən ölkənin baş məşqçisidir. Baxmayaraq ki, o Qazaxıstan ermənisidir. Yəni, Ermənistanın bağlı o qədər yoxdur. Amma hər halda soyad sonluğu bizə bəllidir kimdir bu insan. Amma o adam indi niyə rahatlığından desin ki, mən Balayevə şans verəcəkdim. Əvvəla, qapıcı məşqçisi ayrı olur. Baş məşqçinin işləmir, o qədər kontaktı olmur. O sadəcə oyundan oyuna onu protokol salmaq deyə bir funksiyası olur. Yenə də deyirəm, gərək bu qədər tələsməzlik və bu qədər emosional tona qaldırmazlıq. Çünki Balayevin o həmin Toboldə çox böyük nüfuzu vardı. Bütün sorğularda qalib olurdu. Azarkeşlərin sevimlisi. Bəli, ən sevimli futbolçusuydu. Ayın futbolçusu seçilmişdi federasiya sorğusunda və bütün bunları nəzərə alaraq mən deyirdim ki, yaxşı olar ki, o özü o qərarı verməsin. Baş məşqçi əslində ona necə yanaşır, görünəcəkdi. Əgər oynatmasaydı və yaxud da onun yerinə kimlərsə artıq xəbər çıxırdı ki, transfer eləmək istəyir yeni qapıcı, ondan sonra biz də haqlı olacaqdıq bu mövqedə. Balayevin gedişində də haqlı olacaqdı. Artıq o azarkeşlər də baş məşqçinin üzərinə qalxacaqdı ki, ən sevimli oyunçumuzu niyə didərgin salınır klubdan. Amma indiki dönəmdə elə oldu ki, biraz tələsik qərar verildi. Bəli. Hər halda yenə də haqlı sayıram. Yəni. Növbəti mövzulara keçək, vaxtımız daralır və Renat Dadaşovla bağlı xəbər indi ekranlara gələcək. Millimizin forvardı, bildiyiniz kimi Wolverhampton'da oynayır, amma ancaq bu yaxınlar Dinamo'dan ayrıldı, Dinamo'dan pulunu tələb etdi, UEFA-ya müraciət etdi. Bugün hətta məlli oldu ki, Dinamo bununla bağlı kasa şikayət edib, etiraz edib. Ancaq yəqin ki, kas da futbolçunun xeyrinə qərar verəcək. Çünki belə məsələlərdə futbolçunu belə deyək, müdafiə edir bu təşkilatlar. Və iddia Rusiya mətbuatındandır. Ramil Şeydayevin Neftçiyə keçməsi ilə əlaqədar. Yəni, yerli Neftçi rəsmilərindən hələ bir xəbər yoxdur. Mən xatırlayıram, nə vaxtsa biz bu xəbəri vermişdik. Ramil Şeydayev Bakıya gələndə ki, o Neftçi ilə danışıqlara gəlib. O vaxt nəsə alınmadı və indi belə bir xəbər çıxıb ki, Ramil Şeydayevi Neftçi istəyir. Günün ikinci hissəsində Futbol Press saytı, yəni bizim sayt Neftçi rəsmilərindən açıqlama soruşdu bununla bağlı. Məsələni təqzib eləmədilər. Yəni klub adətən susmaq razılıq əlamətidir. Yəni təqzib eləməyiblər. Amma yenə də mən belə bir ki, səlib yürüşünə çıxmışam da bizim yerli futbolçuların yenidən Azərbaycana qayıtmasına. Mən sənə razıyam. İstəmirəm ki, gəlsin. Qat-qat belə. Çünki özü xüsusən Ramil. Bəli. Uğurlu hüquq əməliyyatından sonra da bu çox ciddi bir əslində bir addımdır. Ən azından bizim futbolçulara yad bir addım idi. Rusiyada qalsa belə ən millimizə həm də onun özünə xeyir. Və bu xəbərdən başqa xəbər də var. Yəni Rusiyanın Çempionat.com səhv eləmirəmsə belə bir xəbər yaymışdı. Nüfuzlu, ən nüfuzlu internet resurslarından biri bəli. Belə bir xəbər yaymışdı ki, Rusiyanın ad çəkməmişdi, amma Rusiyanın iki nüfuzlu klubu, məşhur klubu Ramillə maraqlandığını səhv eləmirsə 2 gün əvvəl xəbər vermişdi. Yəni bu dəqiqə bəlli məsələdir ki, Ramil Diqqətdədir, təki bəxti uğurlu olsun. Yenə deyə də olub da Azərbaycanda da, bax Qarabağda olub da. Yəni, nə qazandı? Ən yaxşı komandamızda oldu. Ehtiyatda qaldı, heç oynamadı. Kifayət qədər şans verildi ona. Yəni, dəqiqələri hesablasaq, Ramilə kifayət qədər şans alınmadı, verildi. Alınmadı da, burada oyunu alınmadı. Qol vura bilmədi. Bəli. Və heç Rusiyada da qol vura bilmədi. Dinamo, belə deyək, Dinamo. Başlamada çox yaxşı başlamışdı, amma sonra. Bu